Qaçaq Kərəm Qaçaq Süleyman kimi tanıdığı Gülsümü xilas edir. Bundan sonra Süleyman əslində qadın olduğunu etiraf edir. Gülsüm 1890-cı ilə qədər Təbrizdə yaşayır və geri dönür. Bir dəfə Qaçaq Kərəm Gülsümə xəbər verir ki, Tiflisdən Gəncəyə gedən qatarda bir nəfər gənc siyasi dustağı xilas etsin. Dustaq azad edilir və 7 ay Qaçaq Süleymanın dəstəsində döyüşür. Bu şəxs Soso Cuqaşvili, yəni Yosif Stalin idi. O, Qaçaq Süleymanın qadın olduğunu bilən 3 şəxsdən biri olub. Bir dəfə Rus zabiti Gülsümə üzə çıxacağı halda bağışlanacağını və Çar ordeni alacağını vəd etsə də Gülsüm deyir. Rus Çarının ordeni mənə lazım deyil. Öz patşahım olsaydı, qaçaq olmazdım. Gülsüm bir müddət Qaçaq Kərəmin tapşırığı ilə Türkiyədə, Bitlisdə yaşayır. Artıq təqib olunmadığını biləndə dəstəsi ilə kəndinə qayıdır. Yalnız bundan sonra silahdaşları onun qadın olduğunu öyrənirlər. Sərxan kəndinə qayıdan Gülsüm dəyirmançı İsmayılla ailə qurur, 4 övladı olur. Bir dəfə 4 nəfər erməni milis onun həyətinə gələrək Gülsümün hamilə gəlinini məcburən işə aparmaq istəyirlər. Gülsüm ermənilərin 4-ünü də güllələyir. Həbs edilən Gülsüm məhkəmə zamanı Stalinə xəbər yollanılmasını tələb edir. Mikoyan qadının qatil olduğunu və 300 erməni öldürdüyünü bildirsə də, Gülsümə can borcu olan Stalin onun azad edilməsini tapışırır. Gülsüm 1961-ci ildə 98 yaşında, bəzi mənbələrdə 100 yaşında vəfat edib. Doğma kəndində dəfn edilib.